Salam sabahınız xeyir olsun əzizlərimiz. Sadaq Haber İnformasiya Agentliyi olaraq biz bugün Barda şəhərindən, Gözəl Bardamızdan, Heydər Əliyev Prospektindən sizləri salamlayırıq. Və gördüyünüz kimi hər gün səhər tezdəndən kommunal müəssisələrin işçiləri küçə və prospektlərini təmizləyirlər. Və buyurun sizə göstəririk. Xahiş edirik, baxın. Görürsünüz, saat hal-hazırda 10 tamamdır. Və gördüyünüz kimi bütün küçə prospektlər kommunal məsələ kombinatının əməkdaşları tərəfindən təmizlənir. Və şəhərimizin bu cür gözəl, təmiz və abad olmasında biz hər birimiz bu əməkdaşlara, bu işçilərə borcluyuq. Və mən yaradılan bu şəraitə görə şəxsən Barda kommunal məsələ kombinatının rəhbəri Natiq müəllimə çox təşəkkür edirəm ki, sağ olsun və özü də buradaydı bayaqlarım və nəzarət edir və şəhərimizin bütün küçə prospektlərinin təmiz və abad olması üçün əlindən gələni göstərir və düzdür, bəzən vətəndaşlarımız bu küçələr, prospektlər təmizlənir, sonradan yenə bu buralar necə deyim, vətəndaşlar tərəfindən zibillənir. Mən vətəndaşlarımıza da xahiş edirəm ki, küçə prospektlərimizi təmiz saxlayalım. Hər birimiz yəni öz evimiz kimi şəhərimizi qoruyaq, təmizliyinə, gözəlliyinə riayət elə və görürsünüz, bax, əməkdaşlar hamısı küçə və prospektləri tərtəmiz təmizləyirlər. Hər birinə öz təşəkkürümü bildirirəm. Sağ olsunlar. Xoş gördük, xanım. Sağ olun ki, buraları budur təmizləyirsiniz. Var olun. Baxın, görürsünüz, baba. Hamısı işləyirlər və gözəl. Hal-hazırda Heydər Əliyev prospektidir. Və düz şəhərin çıxacağına qədər bu təmizləyişi davam edəcəkdir. Baxın, əzizlərcilər. Bugün Bardamız çox gözəl və cənnət bir şəhərdir, həqiqətən təmiz, gözəl və əziyyəti olan və şəhərimizin bu cür təmizliyini, gözəlliyini qoruyan bütün əməkdaşlara, işçilərə öz təşəkkürümü bildirirəm. Şəxsən rayon icra hakimiyyətinin başçısı cənab Vidadə Sayevə, kommunal məsələ kombinatının rəhbəri Natiq müəllimə, yaşıllaşdırma idarəsinin müdürü Ramiz müəllimə, sağ olsunlar. Hər gün gördüyünüz ki, küçə prospektlər budur, babı da görürsünüz, kommunal məsələ kombinatının avtomobilidir, gəlir və bütün qüvvə iş başındadır ki, şəhərimiz təmiz və səliqəli abad olsun. Əziz izləyicilər, sağ olsunlar, gördüyünüz kimi hər bir kəs iş başındadır, tam qüvvə ilə. Gəlin biz də Barda sakinləri olaraq şəhərimizi təmiz və abad olması üçün əlimizdən gələni edəyim. Sağ olun, var olun.